Xerson vilayətində vuruşmaq istəməyən rus hərbiçiləri kadrovçular tərəfindən güllələnir. Bunu vilayət administrasiyası rəhbərinin müşaviri Sergey Xlan deyib. Rotasiya həyata keçirəndə buryantların qaça biləcəklərini nəzərə alaraq onları Kırma və Rusiyaya göndərmirlər. Bu əskərləri Xerson vilayətinin Genichensk şəhərində istirahət bazasında saxlayırlar. Xersonda ciddi itkilər verən işğalçıların şəxsi heyəti əsasən desantçılar hesabına gücləndirilir. Hazırda ora kadrovçuları toplayırlar. Onlar həmçinin qaçmaq istəyən rus hərbiçilərini güllələyir deyə Xlan bildirib.